Mənsimli Rəcəb qardaşımız xidmətli vəzifəsini yerinə yetirərkən şəhid olmuşdur. Kəlbəcər rayon ərazisində Azərbaycan ordusunun hərbiçisi həlak olub. Gizir Rəcəb Mənsimli xidmət zamanı baş verən hadisə nəticəsində həyatını itirib. İlkin məlumata əsasən hadisə Kəlbəcərdə yerləşən Ömər aşırımı istiqamətində qeydə alınıb. Bildirilir ki, Rəcəb Mənsimli aşırımda yıxılan əsgərə kömək etmək üçün gedib və həmin əsgər xilas edilib, özü isə həyatını itirib. Gizir Rəcəb Mənsimli bugün Yardımlı rayonunun Zevin kəndində torpağa tapşırılıb. Onun ailəli olduğu bildirilir, övladı olmayıb. Şəhidimizin üzərində gələn bayrağı atasına təqdim edir. Allah bütün şəhidlərimizi rəhmət eylesin. Amin.